Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 81 nömrəli məktəbə və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 7 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 10 otaqdan ibarətdir. Sənət kupçadır, kanalizasiya sistemi mərkəzidir, istilik sistemi kombidir, ətraf tam yaşayışdır. Evin fasadına qayadaşları və aqlaydaşlardan istifadə olunub. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Həyətdə əlavə olaraq besedkası da var. Burada ehtiyat su anbarı var, 12 tonluq. Evin dört bir tərəfinə keçid mümkündür. Burada həyət üçün sanitar qovşağı var. Girişi çıxışı adlı olan əlavə 2 otaq ev var. Buranı qaraj kimi istifadə etmək mümkündür. Qapıdan da evin arxa tərəfinə keçid mümkündür. Daxil olaq evə. Daxil olduq evə. Evin mətbəxi və zalı ikisi birlikdədir. Sağ tərəf otaqlara keçiddir. Bura pilləkanın alt hissəsidir. Bu qapıdan açılır ora. Keçdik. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Burada bir otaq və ikinci otaq. Bu otağın ölçüsü 6'nın 8'ədir. Qalxaq ikinci mərtəbəyə. Daxil olduq ikinci mərtəbəyə. Bura giriş isə. Sağ tərəfdə bir otaq. İkinci otaq və bu otaqdan da digər otaqlara keçid var. Bir tək evdə bu otaq təmirsizdir.
Ölçüsü 6-8'dir. Evin ümumi yaşayış sahəsi 320 kvadrata yaxındır. Və burada sonuncu yataq otağı. Evdə ümumi 10 otaq var. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 81 nömrəli məktəbə və mərkəzi yola yaxın məsafədə 7 sot torpaq sahəsində kubçalı həyət evi satılır. Ev 2 mərtəbə 10 otaqdan ibarətdir. Ətraf tam yaşayışdır. Yerləşdiyi yer mərkəz yerdir. Sənət paket kubçadır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınızı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.